Hər vaxtınız xeyirli olsun, dəyərli izləyicilər. Xəzər yanı Mərdəcan qəsəbəsində çox elitli bir küsədə Qoşa Qala restoranının tam arxasında, əsas yola 200-300 metr məsafədə olan gördüyünüz bu bağ evini satışa tədvil olaraq təqdim eləyirik. Ümumi sahəsi 240 kvadrat olan bağ evi 5 sot yarım torpaq sahəsində tikilmişdir. Hal-hazırda biz sizə həyətini göstəririk. Həyətində gördünüz kimi filtrli daşma hovuzdur. Arxa hissədə isə beşetka və manqal nidir. Əlavə olaraq bir sanitar qovşağı var. Tam öz yaşayışı üçün tikilmiş bir bağ evidir. Təzəliklə olaraq satılır. Sənədlər qaydasında kupçadır. Əsas giriş qapısını mən sizə göstərim. Evin əsas giriş qapısı bu hissədəndir. Arxa hissədə isə böyük qapılı 2 avtomobillik qarajı var. Birbaşa maşınlar evin aşağı hissəsində yerləşdirə bilərsiniz. Bura isə həyətidir. Burada şəlaləsi var. Pəncərələr vitraj pəncərələrdir. 2 mərtəbədən ibarətdir. Ümumi sahə 240 kvadrat, 5 otaqdan ibarət əşyalıdır, bütün əşyalar da qiymətə daxildir. Gəlin keçək mən sizə evin proyektini də göstərim. Gəlin zəhmət olmasa. 1-ci mərtəbə bütün otaqlar, istipoldur, granit mərmərdir. Daxil olan kimi sizin sol tərəfinizdə böyük şkafdır. Qonaq otağıdır, qonaq otağında da gördüyünüz əşyalar qalır. Bütün otaqlarda kondisioner quraşdırılıb. Təmir çox keyfiyyətli olub. Bütün materiallar, hamısı bahalı və keyfiyyətli materiallardan istifadə olunub. 1-ci mərtəbədə bir mətbəx, yataq otağı və hamam otağı mövcuddur. Gələmən sizə hamam otağını göstərim. Hamam otaqlarında da yer istiləndir, bütün aksesuarlar quraşdırılıb. Daha sonra gələn mən sizə yataq otağını göstədim. Bura 1-ci mərtəbədə olan yataq otağıdır. Və burada gördüyünüz əşyalar da qiymətə daxildir. Gəlin sizə mən mətbəxi də göstədim. Mətbəx olan hissədə steponlandı, keyfiyyətli materialdan mətbəx mebeli yığılıb və bütün elektronika quraşdırılıb, qiymətə daxildir. Gördüyünüz kimi şkafları, materialları keyfiyyətli, bu hissələr tökmə mərmərdir. Arxa hissənizdə soyuducu da var. Soyuducu da qalır, qiymətə daxildir. Gəlin qalxaq ikinci mərtəbəyə. Tamı fonda kimi quraşdırılıb. Stili sistemi kombidir, hər mərtəbənin arası monolit betondur. Piləkənlər də beton piləkənlər, üzəri isə mərmərdir. 2-ci mərtəbədə yalnız yataq otaqlarıdır. 4 yataq otağından ibarətdir. Və əlavə olaraq bu hissəni də istirahət otağı kimi istifadə edir ev sahibi. Gəlin bura. Hamam otağını sizə göstədim. Konsiyer 2-ci mərtəbədə də var. 2-ci mərtəbəyə də damofon çəkilib ki, əgər 2-ci mərtəbədə olsaz, qonağınız gəlsə elə birdən birbaşa qarşılaşa bilərsiniz. Gəlin yataq otaqları ilə tanış olaq. Ümumilikdə 4 yataq, 1 qonaq otağından ibarətdir. Bura isə növbəti yataq otağı. 2-ci mərtəbədə 3 yataq otağı var. Buranı da qonaq otağı kimi hesablasaq, 1 qonaq otaq və əlavə olaraq 2-ci mərtəbənin mətbəxi. Mətbəx olan hissə granit mərmərdir. 2-ci mərtəbədə olan mətbəxdə də bütün avadanlıqla quraşdırılıb və qiymətə daxildir. Və bu hissədən isə balkona çıxışı var. Burda gördüyünüz əşyalar da qalır, qiyməti isə 350 min manat deyilir. İnşallah real müştəri olsa, qiymətdə də razılıq olacaq. Sağ olun, var olun.